Yusuf, ba 28 aprel 2024-cü il qardaşım, ba qisarlarımızdan ba axşam gələn qisarlardır qardaş. Haradasa 140-150 baş qalıb ba. Ba təmiz orijinal qisarlar, ba erkək də var qardaşım. Dişi də var. Xırda çəkili də var, iri çəkili də var. Kimi istəyər damazlıq, hündür uzun ba quzulardır. Hamısı da bax, çırmaq quyruq, qardaş. Bax, təmiz qisarın özüdür də. Bir var sallaq quyruq ola, Edilbəylə qisarın qarışığı. Bir də var, qardaş, bax, elliqi bax, çırmaq quyruq. Gördün, qardaş, bax. Erkək də var, dişi də var. Quzu da gözəlliqə bunu, maşallah.